Əhali istehlak etdiyi hər kub metr qaza görə 10 qəpik ödəyirdisə, yeni tarifə görə 12 qəpik ödəyəcək. Bunu Oxu Aza açıqlamasında Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev bildirib. Onun sözlərinə görə qeyri-əhali kateqoriyasından sənaye və kənd təsərrüfatı üzrə sahibkarlar əvvəl qazın tariflərlə 20 qəpik ödəyirdisə, indi isə 22 qəpik ödəməli olacaqlar. Burada söhbət 2 qəpik artımından gedir. Bu da Azərqaz İstehsalat Birliyinin daha rentabelli çalışmasına hesablanıb. Dünya bazarında da qazın qiymətinin artımı məcbur edir ki, birlik daha rentabelli işləsin. O qeyd edib ki, əhali üçün 1200-2500 kub metrədək və 2500 kub metrdən çox olan hissələr üçün tariflər müvafiq olaraq 20 və 25 qəpik olmaqla dəyişilmir və əvvəlki həddə saxlanır.